Yapon alimləri gələcəkdə dünyanın artan ət tələbatını ödəməkdən ötürü süni ət hazırlanması tədqiqatlarına başlayıblar. Tokyo Universitetinin alimləri inəyin əzələ hüceyrələrindən istifadə etməklə 1 kvadrat santimetr ölçüsündə çəkilən qarışığın bir həftə ərzində böyüyərək bir porsiya süni steykə çevrilməsinə nail olublar. Alimlər gələcəkdə süni ətin əsl ət dadını verməsi üçün yağ, qan və sümükdən istifadə etmək planlaşdırıblar.